Dövlət sərhəddi boyu mövqelərimiz atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyulun 16-sı saat 20:40-dan 22:30-adək Basarkeçər rayonunun Yuxarı Şorca kəndi ərazisində yerləşən mövqelərdən fasilələrlə və iyulun 17-si saat 01:00 radələrindən Berd rayonunun Moseskeyx kəndi istiqamətindən Azərbaycan ordusunun Kərbəcər rayonunun İstisu kəndi və Tovuz rayonunun Ağdam kəndi istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. İyulun 17-si saat 08:30-dan isə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Azərbaycan kəndi yaxınlığında yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Qarşı tərəfin susdurulması məqsədi ilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur.